10-cu bölüm. Gündüz saat 11-də artıq yağışdan heç bir əsər əlamət qalmamışdı. Qızmar yay günəşi öz isti şüaları ilə hər yeri qurutmuşdu. Darvazanın yanında dayanmış Valeri ilə Soltan səhərə yaxın başlayıb səhər saat 8-ə kimi yağmış güclü yağışdan danışırdılar. Valerinin deməyinə görə son illərdə bu şəhərdə heç belə yağış görülməyibmiş. Bahadurla Aydəniz həyətdəki masanın arxasında oturmuşdular. Atasının bugün son mənzilə yola salınacağına baxmayaraq, qız daha ağlayıb eləmirdi. Baxışlarını boş süfrə zilləyib key kimi baxırdı və deyəsən, bayaqdan ona təskinlik verici sözlər deyən Bahadura da qulaq asmırdı. Darvaza açılandan dönüb ona baxdılar. BMW həyəti daxil olub sağa dönərək Ağcaqayın ağacının kölgəsində dayandı və fikrət nəzərliyi ilə iki can güdən maşından yerə indilər. Ev sahibi masaya yaxınlaşıb yorğun halda başdakı stulda oturdu. Nə vaxt verəcəklər? Bahadur kədərlə soruşdu. O Rizvanlı Ezra Mikhailovnanın hələ də morqda olan meyitlərini nəzərdə tuturdu. Bir saatdan sonra gətirəcəklər, fikrət cavab verdi. Başqa məsələləri də həll etdim. Dəfn işlərini, fəhlələri qəbir qazmağa göndərdim. O sanki qardaşına hesabat verirdi. Yaman dalğın görkəmi var idi. Nəhayət susub, birdən-birə başqa söhbətə keçdi. Hər gün elə bir şey eşidirsən ki, adam az qalır dəli olsun. Nə olub? Bahadur maraqlandı. Renata bu gecə yoxa çıxıb. Renata necə yəni yoxa çıxıb? Xidmətçilər gecə saat 2-dən sonra onu öz otağına yatmağa gedən görüblər. Kafenin qapısını bağlayan mühafizəçini kimsə arxadan vurub. Aylanda özünü pilləkanın altında görüb. Hay-küy salıb və məlum olub ki, Renata yataq otağında yoxdur. Polisə xəbər veriblər. Bir şey öyrənə biliblər? Yox, ancaq səhər kafedən iki məhəllə aralda maşınını tapıblar. Məsələnin birbaşı ona heç bir dəxli olmasa da, Bahadur bu xəbərdən çox narahat oldu. Qəribədir, bu kimin işi ola bilər axı? Bilmirəm, Fikrətin gözləri yol çəkdi. Bizim başımıza gələn bu işlər Karamyan vurulur. Renata oğurlanır, heç nə anlaya bilmirəm, heç nə. Renatanın yoxa çıxması xəbəri Aydənizi də fikirlərdən ayırmışdı, amma heç nə demədən susmağına davam edirdi. Fikrət onu təəssüf dolu baxışlarla süzüb, sonra birdən bir evə baxdı və bu oğlan getdi, deyə Bahadurdan soruşdu. Yox, hələ yatır deyəsən, qardaşı cavab verdi. Səhər yeməyinə də gəlmədi. Adam nə qədər yatar görəsən, Fikrət narazılıqla deyindi. Kurorta gəlib elə bil. Bu zaman əlində yüngül idman geyimi olan Ayxan pləkanın başında göründü, qollarını yana açıb, gərnəşdi və laqeyd addımlarla pillələri enməyə başladı. Masaya çatanda oradakılara salam verib bir kənarda əyləşdi. Bahadur üzünü birinci mərtəbənin qapısında görünən xidmətçi tutub, Ayxana yemək gətirin, dedi. Süfrəyə təkcə onun üçün çay çörək gətirdilər, heç kəs dinib danışmırdı. Ayxan isə yeməyi iştahla yesə də fikirli idi. Elə hey gizlincə Aydənizə göz qoyurdu. Yeməyi bitirən kimi təşəkkürünü bildirib evə çıxdı və 10 dəqiqə çəkməmiş yenidən pləkanın başında göründü. Bu dəfə əynində cins şalvar və gödəkçə var idi. Göy rəngli yol çantasını çiyninə keçirmişdi. Həyata enib, masanın yanında bir anlıq ayaq saxladı. Heç kəs əl tutmadan, salamat qalın, deyib darvazaya tərəf yönəldi. Və bu zaman bəlkə də ev sahibinin quru şəkildə dediyi yaxşı yol sözlərini də eşitmədi. Bahadurla Aydəniz heç nə anlamadan bir-birlərinin üzünə baxdılar və ayağı qalxıb onun arxasınca getdilər. Təəccüblənmiş qız Ayxana darvazanın ağzında çatdı. Sən gedirsən? Hə, gedirəm. Ayxan dayanıb üzünü ona çevirdi. Hara? Moskvaya. Niyə axı? Fikrət əmini belə vəziyyətdə qoyub niyə gedirsən? Qız əməlli başlı kövrəlmişdi. Dodaqları əsirdi. Fikrət əmin mənim burada qalmağımı istəmir. Onun nə halda olduğunu başa düşməlisən. Onu qınama. Qal, xahiş edirəm. Doğrudan da qalsanız yaxşıdır. Bahadur da qızın tərəfində durdu. Siz burada lazımsınız hər halda. Ayxan qəmri halı başını buladı. Yox, belə çıxır ki, lazım deyiləm. Bir də ki, siz daha narahat olmayan, əsas düşməniniz Karamyanı da öldürdülər. Onun adamı, yəni Qara Yaguarın sürücüsü öz şefinin intiqamını az çox aldı. Əlbəttə, yəqin gec-tez tapacaqlar onu. Hər halda siz Fikrət Davudoviç üçün qorxmayın daha. Bahadur artıq deməyə söz tapmadı. Dəfn olmasaydı sizi özüm aparardım hava limanına. Çox sağ olun, Ayxan minnətdarlığını bildirdi. Taksi ilə gedəcəm. Belə tez getmə, xahiş edirəm, Aydəniz az qala yalvarırdı. Yox, Aydəniz, getməliyəm. Orada gözləyən var məni. Kim gözləyir? Çelen adında bir qız. Ayxan bunu deyib Aydənizə yaxınlaşdı. Onun başını qucaqlayıb saçlarını öpdü və astadan pıçıldadı. Bağışla məni.
Sonra isə dönüb qətiyyətli addımlarla onlardan uzaqlaşdı. Aydəniz onun arxasınca sonsuz bir kədərlə baxırdı. 11-ci bölüm. Şam yeməyi bitsə də yarbayara azalmış nəzərli ailəsi hələ süfrənin arxasından qalxmamışdı. Əlində çay fincanı tutmuş ev sahibi qəmli baxışlarla Bahaduru, Kəmaləni, onların uşaqlarını Aydənizi süzürdü. Amma başdan ayağa dərd içində idi. Heç kim danışmırdı. Rizvanla Ezanı dünən dəfn etmişdilər. Rizvanı Turxanın yanında bastırdılar. Ezanı isə Xristian məzarlığında. Arvadının doğulduğu şəhərdən 20-yə qədər yaxın qohumu gəlmişdi dəfnə. Rizvana görə isə demək olar ki, ətrafda yaşayan bütün Azərbaycanlılar yığışmışdı. Atasının meyitini qəbrə sallayanda Aydəniz necə çığırdı, necə nalə çəkdi ay Allah. Ayxan gedəndən sonra ev sahibi malikanənin bütün işçi heyətini, mühafizə xidmətini dəyişmiş, işə yeni can güdənlər cəlb etmişdi. Elə bu saat darvazanın çöl tərəfində 2, həyətdə 4 silahlı can güdən keşik çəkirdi. Müstəntiq Sakulinin deməyinə görə müəmmalı qara yaguar barədə heç bir yeni xəbər öyrənmək mümkün olmamışdı. Bu bəşbala avtomobil adı şəhərdə az qala əfsanələşmişdi. Hamı ondan sirli bir təlaşla danışır, küçədə hələ bir maşın görəndə qeyri-ixtiyarı həyəcanlanırdı. Fikrət süfrə arxasında oturanlar bir daha diqqətlə gözdən keçirdi. Bahadurun ailəsi sağ-salamat yerində idi. Bir o özü tamam tək qalmışdı, bir daydəniz. Turxanın və atasının ölümündən sonra yazıq qız xeyli sınıxmış, gözlərini uzun illər çəkilməyəcək bir kədər hopmuşdu. Rizvanın ölümü Fikrəti öz ailə üzvlərinin ölümündən az yandırmamışdı. Onun yaguarın təkərləri altında qalıb tanınmaz hala düşmüş sifətini xatırlayanda halı pisləşir, ürəyə sıxılırdı. Rizvanı buraya gələndən özünə ən etibarlı arxa, güclü dayaq hesab etmişdi. İndi bu ağır itkidən sonra onun üçün nə qədər ağır olacağını təsəvvür edə bilmirdi. Fikrət nəzərli hər şeydən sınan, ruhdan düşən adam deyildi. Ailə üzvlərinin faciəli qətlindən aldığı sarsıntı bir qədər ötüşəndən sonra yenə yaşamaq, mübarizə etmək barədə düşünürdü. Nə Tarasovun qarşısında, nə də digər gizli rəqiblərinin qarşısında əyilməyəcəkdi. Özünü yenidən toparlayıb, şəhərdəki nüfuzunu bərpa edəcək, əleyhdarlarının kim olduğunu göstərəcəkdi. Amma bütün bunlar üçün birinci növbədə sağ qalmalı idi. Onun qanına susamış və bütün şəhər əhəlisini vahimələndirən yaguar tapılmalı idi. Baş vermiş qətillərin müəmmalı sirri açılmalı idi. Abraham Fixmanın Axiles ləqəbli o dedektivi iddia edirdi ki, qətilləri törədən Karamyanın adamlarıdır. Sonra Tarasov Karamyanın ölümünə qərar verdi. Hadisələrdə heç bir iştirakı görünməyən Renata sirli şəkildə yoxa çıxdı. Bunların yəqin ki, heç biri təsadüfü deyildi və hamısının da mərkəzində yalnız bir qara qüvvə dururdu. Ələ keçməz yaguar. Sarı rəngli taksi küçədə dayananda darvazanın qarşısındakı mühafizəçilər cəhd hərəkətə gəlib əllərini silahlarına apardılar. Qoltuğunda dəri qovluq tutmuş yahudi hüquqşünas Abraham Fixman yerə enib taksini yola saldı və ilk dəfə gördüyü gənclərə baxdı. Fikrət Davidoviç evdədir. Ev sahibi səsi eşidib ayağa qalxaraq qonağı qarşılamağa çıxdı. Ona görən Fixman qollarını geniş açıb dostunu qucaqladı. Başın sağ olsun, əziz qardaşım. Fikrət dostu ilə soyuq görüşüb onu içəri dəvət etdi. Birlikdə masanın yanına gəldilər. Fixman əyləşməkdən imtina etdi. Süfrə arxasındakılara başı ilə salam verib, mən tez qayıdacağım dedi. Səninlə təklikdə danışmaq istəyirəm, mümkünsə gəl kabinetinə qalxaq. Ev sahibi etiraz etmədi. Qulluqçu iki fincan qəhvə gətirməyə tapşırdı və qonağı ilə evə qalxdılar. Kabinetdə Fikrət masanın arxasında, Fixman isə divanda oturdu. Bir neçə dəqiqə heç biri danışmadı. Yahudi hüquqşünas deyəsən söhbəti haradan başlayacağını kəstirə bilmirdi. Qulluqçu qadın gətirdiyi dolu fincanları masanın üstünə qoyub getdi. Fikrət belə qəfil gəlmiş qonağının nə deyəcəyini səbirsizliklə gözləyirdi. Fixman nəhayət qəhvədən bir qurtum içib sözə başladı. Əzizim, bilirəm ki, başına gələn faciələrə dözmək sənin üçün çox ağırdır. Mənim indi deyəcəklərim dinləmək isə daha ağır olacaq. Amma sən güclü iradəli adamsan, hər şey axıra dək mətinliklə kişi kimi dözməlisən. Sən nədən danışırsan, Abram? Fikrətin narahatlığı 1-5 artdı. Nə baş verib? Mən istəyirəm ki, sən əvvəlcə bu dəftərlə yazılanları oxuyasan. Fixman özü ilə gətirdiyi qovluqdan köhnəlib saralmış bir şagird dəftəri çıxartdı. Bu nədir? Fikrət dərhal qabağa əyilib dəftəri ondan aldı. Bu Rizvanın 11 il bundan əvvəl öldürülmüş mərhum arvadı Tansu Barlasın gündəliyidir. Bunu Axiles mənə dünən Moskvada təqdim edib.
Amma Fikrət artıq dostuna qulaq asmırdı. Dəftəri açıb acgözlüklə oxumağa başladı. 30.03.1987 Gündəliyi bugündən yazmağa başlayıram. Bəlkə qocalanda olub keçmişləri xatırlamağa kömək etdi. Dünən ən xoşbəxt günüm idi. Rizvanla toyumuz oldu. Saçlarımı, üst başımı ezeli cavahir bəzəmişdilər. Hamı deyirdi ki, çox gözəl görünürəm. Cavahir sağ olsun. Yaxşı Azərbaycan dolması da bişirmişdi. Qonaqlar çox bəyəndilər. Yeməkdən sonra İvanovka tərəfə gəzintiyə çıxdıq. Orada Cəvahirin kiçik oğlunun halı pis oldu. Soyuq dəymiş deyəsən. Buna görə əhvalımız azacıq pozuldu. Bir də Nika çox işdiyi üçün orada sarsaqlayırdı. Amma bunları nəzərə almasaq, hər şey çox əla keçdi. Fikrət bizə toy hədiyəsi olaraq təzə avtomobil bağışladı. 13.04.1987 Bugün Cəvahir bizim evə gəlmişdi. Doyunca söhbət etdik. Rus dilində mənim qədər yaxşı danışa bilmir, amma onunla söhbət etmək çox xoşdur. Cavahir çox yaxşı insandır. Ezeldən sonra ən yaxın rəfiqəm hesab edirəm onu. Fikrəti də yaman sevir. Elə bil ancaq onunla nəfəs alır. Ayrı dayana bilmir ondan. Hərdən onların münasibətlərinə qibdə edirəm. Biz onlar kimi deyilik. Rizvan qaraqabaqdır. Yataqda da ciddi aparır özünü. Məni nə qədər sevsə də bunu dilinə çox az gətirir. 04.04.1988 Toyumuzdan bir il keçib. Deyəsən, mənim uşağım olmayacaq. Artıq narahat olmağa başlayıram. Bir dəfə müalicə aldım, amma xeyri olmadı. 10.07.1988 Rizvanın hərəkətindən heç xoşum gəlmədi. Mən buna ondan gözləməzdim. Fikrətin firmasında fəhlə işləyən o narkomanla söhbətini təsadüfən eşitdim. Balayar adı, deyəsən. Rizvan Cəvahir haqqında pis bir sözlər danışırdı. Balayara deyirdi ki, ona yaxınlaşasan, istədiyin hər şey edər sənin üçün. Səndən xoşu gəlir. Deyirdi ki, çəkinmə, get mağaza da ürəyini aç ona. Rizvan Balayar kimi ağılsız, əyyaş adamla niyə belə söhbət edirdi? Dostunun arvadı haqqında niyə bu qədər əxlaqsız danışırdı? Baş aça bilmədim. Üzünə vurmaq istədim, amma cəsarətim çatmadı. Son vaxtlar ondan qorxuram. Bir də lap desəm də heç nə sübut edə bilməyəcəkdim. Xasiyyətini bilirəm artıq. Söz deyən kimi qışqırıb özündən çıxır. Peşman oluram. 24.07.1988 Bazar günüdür. İvanovqaya gəzməyə getmişdik. Mən, Rizvan, Fikrət və Elza. Cəvahir mağazanı buraxıb gələ bilməmişdi. Elzadan heç gözüm su içmədi. Mən elə gəldi ki, o Fikrətə qarşı laqeyd deyil. Elə Fikrət də qədərindən artıq mehriban idi onunla. 14.08.1988 Bugün o balayar alçaq it kimi gəbərdi. Çox içməkdən ürək partlayırmış. Dəfin etdilər. 15.08.1988 Bugün ən pis günlərimdən biridir. Cəvahir Fikrətdən ayrıldı. Sabah çıxıb bir dəfəlik Bakıya gedəcək. Onunla ərinin arasında birdən-birə nə baş verdiyini anlaya bilmədim. Düzdür, Fikrətin Elza'ya meyil göstərdiyini duyurdum, amma bunu Cəvahir bilmirdi. Hər halda, mən heç nə deməmişdim ona. Getməyinin səbəbi barədə özü də ağlabatan bir söz demədi mənə. Ancaq çox öyrəşmişdim ona. Çox istiqanlı, mehriban qızıydı. Həmişə darıxacam ona görə. 20.10.1988 Ya mənim ətrafımı xəyanətçi adamlar bürüyür, ya da başım xarab olur ki, hər şey gözümə başqa cür görünür. Dünən Rizvanı Elza ilə öpüşən gördüm. Rizvan, heç Elza gərək bunu etməyəydi mənə qarşı. Mən onu bacıdan artıq bilmişəm həmişə. Axşam buna Rizvana deyəndə əvvəl üstümə hissləndi, sonra başladı yalvarmağa ki, səs-küy salmayım, hörmətdən düşə bilər. Amma mənim onsuz da davadalaş salmaqdan xoşum gəlmir. Bir də ki, nə eləyim, Rizvanı sevirəm. 24.10.1988 Rizvan məni kafeyə apardı, barışdıq. Amma Elza ilə danışsam da ürəyim heç vaxt barışmayacaq. 15.12.1989 Bugün Fikrətlə Elzanın toyu oldu. Heç belə tez olacağını gözləmirdim. Onların arasında elə bir ciddi şey yox idi. Hər şey birdən-birə tələsik baş verdi. Doğrusu heç sevinmədim toyda. Həm Elzadan ürəyim sınıb, həm də bütün gün Cəvahir yadımdan çıxmırdı. 21.01.1990 Dünən Bakıda dəhşətli qırğın olubmuş. Ağlasığmaz bir şeydir bu. Öz Sovet ordumuz şəhərə girərək qarşısına çıxan əhalini qırıb döküb. Fikrət tez poçta gedib atası gülə zəng vurdu. Onlar salamat imişlər, ancaq yazıq yenə uşaq kimi ağlayırdı.
Mənə də çox toxundu bu iş. Bu necə dövlətdir ki, öz əhalisini güllədən keçirir. 17.07.1990 Dünən Ezan oğlu oldu. Adını Turxan qoydular. Uşaq 7 aylık doğulmuşdu. Hələ doğum evindən çıxmayıblar. Gedib orada baş çəkdim. Eza ilə ürəyim barışmasa təbrik etdim. Ən çox fikrətə görə sevinirəm. Onun xətrini lap çox istəyirəm. Kaş mənim də belə bir övladım olaydı. İstər oğlan olsun, istər qız. 16.07.1991 Bugün Turxanın ad günü idi. Mən də getmişdim. Bir dəst kostyum, bir də oyuncaq maşın alıb aparmışdım. Eza ilə öpüşüb barışdıq. Yaxşı ki, onunla soyğuluğumuzun səbəbini indiyə qədər heç kəs bilməmişdi. Fikrətlə Ezanın münasibətləri korlana bilərdi. Lazım deyil belə şeylər. 12.08.1991 Özümdə nəsə hiss edirəm. Amma qorxuram özümü aldatmış olam. Yəni doğrudan mı mənim də uşağım olacaq? 05.09.1991 Deyəsən hamiləyəm. Ürəyim yaman bulandı bugün. Sevincimdən uçuram. 19.05.1992 Ayın 8-də qızım doğuldu. Doğum evindən bugün çıxmışam. Uşağın adını Fikrət qoydu. Aydəniz. Dedi ki, bu addan çox xoşu gəlir. Xeyri hədiyə də almışdı uşaq üçün. Allah ona uzun ömür versin. 14.06.1995 Başım Aydənizə qarışdığı üçün gündəliyi çoxdandır ki yazmıram. Aydəniz dilli dilavər bir qız olub. İşlərimiz yaxşı gedir. Fikrətin köməyi ilə Rizvan neçə-neçə obyekt açıb özünə. Mağazalarımız da var. İndi mən də işləyirəm. Mağazaların gəlir çıxarına nəzarət edirəm. Deməli, institutu bitirsəm də müəllim işləmək yox imiş qismətimdə. Ancaq bu işim də maraqlıdır. 28.11.1997 Dəhşət! Bugün Rizvanla Ezan eyni yataqda gördüm. Deyəsən onlar məni görmədilər. Nə edəcəyimi bilmirəm. Bu artıq dözülməz bir şeydir. Alçaqlar. 6.01.1998 Noyabrın 28-də özümü esensiya ilə zəhərləmək istədim, amma alınmadı. Fikrət məni xəstəxanaya çatdırdı, oradan dünən çıxmışam. Gördüyümü heç kəsə demədim. Özümə qəsd etmək istədiyimi də anlamadılar. Güya esensiyanı su bilib içmişəm. 21.03.1998 Mən Rizvandan çox qorxuram. Artıq onu tanıyıram. Nə qədər qəddar bir adam olduğunu anlayıram. Onu atıb getməyə də qorxuram. Bilirəm ki, Aydənizi mənə verməyəcək. Onun əlindən hər iş gələ bilər. Ölmək istəyirəm. Ancaq Aydənizə görə yaşamağa məcburam. 17.10.1998 Bugün elə bir şey eşitdim ki, Rizvanla Elza söhbət edirdilər. Təsadüfən eşitdim ki, Turxan Rizvandan olubmuş. Sən demə. O Fikrətin yox, Rizvanın oğluymuş. Aydənizin öcəy qardaşı. Fikrətə çox yazığım gəldi. Mən artıq nə edəcəyimi bilmirəm. Bu elə bir şeydir ki, kiməsə bildirilib məsləhət almaq da mümkün deyil. 20.10.1998 Rizvanla yenə dalaşdıq. Dedim ki, hər şey açıb Fikrətə bildirəcəm. Tapancasını çıxarıb məni öldürməklə hədələdi. Dedi ki, elə bir Fikrət düşsən, səni də, qızını da öldürərəm. Mən onsuz da yaşamaq istəmirəm, amma Aydənizə görə qorxuram. 12.11.1999 Bu yalancı riyakar həyatı artıq dözə bilmirəm. Qəti qərara gəlmişəm ki, özümü öldürüm. Mütləq öldürəcəm özümü. Elə bugün hər şeyi Rizvanın üzünə vurub bir baş Fikrətin yanına gedəcəm. Bilirəm ki, dilim gəlməyəcək bu sirləri Fikrətə deməyə. Ona görə də elə bu gündəliyimi aparıb verəcəm ona. Verəcəm, sonra da özümü öldürəcəm. Qoy oxusun. Arvadını da, xain dostunu da tanısın. Fikrət qardaşım, Aydənizi sənə tapşırıram. Onu Rizvan əlindən qoyma. O alçağın sənə etdiklərinə görə pis baxma günahsız uşağa. Bu gündəliyi Aydəniz böyüyəndə ona verərsən. Əlvida əziz balam, mən bu dünyada yaşaya bilmədim. Heç olmasa sən yaşa, xoşbəxt ol. Fikrət gündəliyi oxuyub masanın üstünə qoydu. Deməli, belə çıxırdı ki, bu gündəlik onun əlinə 11 il əvvəl çatmalıymış. Amma indi çatmışdı. Özünü heç yaxşı hiss etmirdi. Ürəyi bərk-bərk döyünməyə başlamışdı. Fixman cibindən bir həb çıxarıb onu uzatdı. Qrafından su töküb verdi. O ürəyi qüvvətləndirən bu dərmanı özü ilə bilərəkdən gətirmişdi. Çünki dostunun gündəliyi oxuyandan sonra nə hala düşəcəyini yaxşı bilirdi.
Fikrət Həbi mütiliklə qəbul etdi, suyu içdi. Çalışırdı ki, dostunun üzünə baxmasın. Yalnız bir neçə dəqiqədən sonra başını masadan qaldırdı. Abram, hər şey danış mənə. Nə bilirsən danış. Bütün bunlar nə deməkdir? Bu gündəliklə mənim başıma gələn hadisələrin bir əlaqəsi varmı? Var. Yahudi hüquqşünas qətiyyətli dedi. Həm də çox var. Mən istəyirəm ki, sən dözümlü olub məni axıradək dinləyəsən və bir də mənə söz verəcəksən ki, sənə bildirəcəyim sirləri ömrünün axırına dək heç kimə açmayacaqsan. Fikrət onunla dərhal razılaşdı. Sən danış, söz verirəm ki, sır olan hər bir şey aramızda sir kimi qalacaq. Eşidirəm səni. Bu sözlərdən məmnun qalan dostu divanda yerini rahatlayıb, bir qədər asıdan danışmağa başladı. Sənin İvanovkadakı fermanı Vartan Karamyanın göstərişlə yandırıblar. Mənim əməkdaşım Ayxan Asayev bunu müstəqil dəlillərlə sübut etdi. Karamyanın yaxın adamı, sənin bir zaman işdən qovduğun Samvel Sirasyan fermanı yandırmazdan əvvəl qara rəngli Jaguarı Renatanın oğluna alıbmış. Asayev həmin maşına baxış keçirərkən gövdənin sol tərəfində bir cızıq görüb. Bu cızıq Jaguar gizləmək üçün fermanın yaxınlığındakı kolluğa girərkən yaranıbmış. Ancaq Ayxanın fikrincə Renatanın oğlu hadisənin onun maşınla törədilməsindən bəlkə də xəbərsiz imiş. Hə, bir də alışqan. Mənim Axillesim bir alışqan məsələsində Karamyanın özünə məxsus hiləsinin bazardığı qədər sizə izah etməyə çalışıb. Amma heç biriniz ona inanmaq istəməmişsiniz. Doğrudur. Ev sahibi başını tərpətdi. Amma qulaq as Fikrət, Fixman onun sözünü kəsdi. Mənim digər əməkdaşım Meliza Kazakova bura gəldikləri günün səhəri Yunisin qətlini araşdırarkən şübhəli məqama rast gəlibmiş. Bunu da Ayxan iddia edir. Deyir ki, güya Rizvana atəş açılarkən darvazada qalmış güllə izi sonradan ona şübhəli görünüb və düşünüb ki, bu hal darvazanın qarşısında ondan əvvəl daha dəqiq təhqiqat aparmış Melisanın gözündən qaça bilməzdi. Darvazada iz qoymuş güllə sanki bir qədər aşağıdan yuxarı atılıbmış. Melisa orada təhqiqat aparandan sonra Rizvandan hadisə zamanı əynində olmuş pəncəyini istəyib. Bu sahədə bazarlıqlı mütəxəssis sayılan Kazakova pəncəkdəki güllə yerini baxsaydı, orada qalmış barıt dozunun sıxlığından atəşin çox yaxından açıldığını dərhal biləcəkdi. Amma Rizvan pəncəyi qıza vermədiyini desə də sonradan güya qarışıb və o pəncəyi verməyib və bu şübhəli məqam da əslində Ayxanın nəzərindən qaçmayıb. Bu öz yerində, amma düzünə qalsa Ayxanı ən çox şübhəyə salan Rizvanın qızının danışdığı olub. Adı nə oldu qızın? Aydəniz, Fikrət cavab verdi. Hə, Aydəniz deyib ki, atası ilə Yunis evdən çıxanda o da pləkanın başına gəlibmiş. Əvvəlcə bir güllə səsi eşidib, pləkanı aşağı düşməyə başlayıb və axırıncı pilləyə çıtanda ikinci atəş açılıb. Bax, bu Ayxana şübhəli görünüb, axı maşınına açılan iki atəşin arasında bu qədər müddət ola bilməzdi. Bu Rizvanın danışdıqları ilə o qədər də uyğun gəlmirmiş. Sonra yazıq Melisanın ölümü, hadisə yerində müstəntiq Sakulin ilə bərabər Ayxan da olub. Amma Ayxan hələ hadisə yerinə getməmiş, bu işin bir qurma olduğunu anlayıbmış. Məsələ burasındadır ki, o darvazanın qarşısında Turxanın maşınının qapısını açıb, Melisanın meytinə baxanda heyrətə gəlib. Bu zaman qızın tapancası öz qoburundaymış. Melisa güya Turxanın haqqında danışdığı həmin qara Jaguarın onlara yetişmək üzrə olduğunu görsə də tapancasını əl atmayıbmış. Ayxan bunu mümkünsüz hesab edir və mən də razılaşıram ki, bizim tanıdığımız Melisa həmin anda mütləq öz silahını qoburdan çıxarmalıydı. Turxanın göstərdiyi qondarma hadisə yerində əyləz kəskin basıldığı üçün təkərlər asfaltda aydın izlər qoyubmuş. Ayxan həmin yerdə asfaltın ortasında bir giliz tapıb. İkinci giliz isə yolun konsert zavodunda yaxın hissəsini tapılıb. Əslində sağ tərəfdən keçib onlara atəş açan qatilin silahından çıxan girizlər oraya düşə bilməzdi. Nə isə, bu hər halda Asayevin fikridir və mən öz bazarlıq dedektivimə çox inanıram. Sonra isə konsert zavodunun fəhlələrini danışdırıblar. Fəhlələrin deməyinə görə onlar əvvəlcə maşın təkərlərinin asfalta sürtünməsindən alınan kəskin səhisi, daha sonra güllə səslərini eşidiblər. Bu isə Turxanın ifadəsinə ziddi idi. Turxan deyirmiş ki, o maşını güllələr atılandan sonra saxlayıb. Bir də ki, Turxan maşını Jaguar onlar bərabərinə çatanda atış açılmamış elə kəskin saxlasaydı, Jaguar istər-istəməz ondan xeyli qabağa keçərdi. Bu zaman isə Melisa o şəkildə vurula bilməzdi. İkinci güllə maşının içindən keçib
getməzdi. Ayxan artıq qəti şəkildə anlayıb ki, hadisədə heç bir Jaguar filan iştirak etməyib. Tamamilə Yunisin qətlində olduğu kimi anlayıb ki, Melisanı Turxan özü öldürüb və həm də həmin yerdə yox. Müstəntiqi və onunla gələnləri yola salaraq oradan şəhərə doğru piyada yerməyə başlayıb. Bu yolla bir neçə kilometr gedəndən sonra asfaltın düz sağında iri bir kolluq var imiş. Ayxan bu kolluğu hələ hadisə yerinə gedərkən maşından görüb yadda saxlayıbmış. Kolluğun arxasına keçib orada solğun ayaq izlərinə rast gəlib. Asfalt yolla kolluğun arasından otluq sahədən isə bir patron girizi tapıb. Bu giriz də zavodun yanından yoldan tapılmış girizlər kimi kolt tapancasına məxsus imiş. Ayxan artıq Melisanın qatilinin Turxan olduğunu qəti əmin olur. Amma o əmin olur ki, Melisanı Turxan, Yunisi isə Rizvan öldürüb. Amma bir şeyi anlaya bilmir ki, sənin oğlun Turxan nə üçün Rizvanla əlbirdir, nə üçün onun göstərişini yerinə yetirir. Amma sonra səhv etmirəmsə həmin gecə pəncərədən bağçaya baxan Ayxan belə bir mənzərənin şahidi olur. Turxan evin arxasında dayanıb siqaret çəkilmiş. Bu zaman Rizvanın qızı Turxana yaxınlaşır, söhbət əsnasında onun sevdiyini bildirir. Turxan qızı kəskin şəkildə rədd edir. Sonra Rizvan ora gəlib çıxır və qızını şillə ilə vurub bir daha bu məqsədlə Turxana yaxınlaşmağı qadağan edir. Bu məsələ Ayxana çox şübhəli görünür və ağlına nə qədər acınacaqlı olsa da ağıllı bir fikir gəlir. Düşünür ki, Turxan sənin yox, Rizvanın oğludur. Yəni, Aydənizin qardaşı. Onu da deyim ki, Ayxan öz düşüncəsinə nə qədər inansa da, bu məsələni dəqiqləşdirmək üçün Rizvanla Turxanın saçlarından nümunə götürüb bizim buradakı qəsəbədə yerləşdirdiyimiz əməkdaşımıza vermişdi. Mən Moskvaya göndərilmiş həmin tükləri ekspertizaya verdim və dünən qəti məlum oldu ki, Turxan həqiqətən özündə daşıdığı genin yarısını Rizvandan qazanıb. Axı, bütün bunlar nə deməkdir? Fikrət yazıq-yazıq inildədi. Səbirli ol, Fikrət. Hər şeyi bu saat izah edəcəm. Fikman danışığına davam etdi. Deməli, Rizvanla Elzalab əvvəldən sənə xəyanət yolunu tutublarmış. Bunu artıq Tansu Barlasın gündəliyindən bildin. O vaxtlar mənim fikrimcə Rizvanın səni aradan götürmək fikri qətiyyən olmayıb. Buna ehtiyacı da yox idi. O sənin əvvəlki arvadın Cəvahiri buradan ustalıqla uzaqlaşdırdı. Sonra isə sənin Elza ilə evlənməyinə nail oldu. Bu işlərdə onun məqsədi yalnız bu ola bilərdi ki, Elzanın vasitəsilə sənin yanında öz yerini daha da möhkəmləndirsin. Bu, hər halda mənim fikrimdir. Rizvan düşünüb ki, sən nə vaxtsa onun yanından uzaqlaşdıra bilərsən və o sənin kimi bazarlıqlı iş adamı olmadığı üçün pis vəziyyətə düşər. Mən şəxsən inanıram ki, sənin sonradan Rizvana böyük imkanlar açmağında Elzanda rol olub. Düz deyirəmmi? Düz deyirsən. Fikrət dərindən açıqdı. O alçaq qadın məni həmişə təhrik edirdi ki, Rizvana yardım edim. Mən də hər dəfə onun sözü ilə yeni-yeni gəlir gətirən obyektlər açırdım onun üçün. Hətta indi ağlıma gəlir ki, onlar mənim şirkətimdən də əməlli başlı oğurluq ediblərmiş. Renatadan sonra işə aldığım baş mühasib Elzanın rəfiqəsi idi. Həm də çox yaxın idilər. Həm Elza ilə, həm də Rizvanla. Rizvan hələ o vaxt tez-tez deyirdi ki, bu Renatanı çıxart işdən. Gör mən necə də avam olmuşammış. Abram Fixman soyunmuş qəhvədən daha bir qurtum içib fincanı masanın üstünə qoydu. Yaxşı, deməli belə. Bunların sirlərindən xəbərdar olan Tansu Barlas 11 il əvvəl noyabrın məlum günündə əri ilə bir daha münaqişəyə girib və nəhayət bütün sirləri sənə açaraq özünü öldürmək qərarına gəlib. Gündəliyi götürüb tapancanı çantasına qoyaraq sənin ofisinə qaçıb. Onu saxlaya bilməyən Rizvan sirlərin açılacağı təqdirdə nələr olacağını anlayırdı və ofisdəki mühafizəçilərdən birinə zəng vurub. Öz yaxın əlaltısı olan həmin mühafizəçi əmr edib ki, Tansunun sənin kabinetinə girməyinə nəyin bahasına olursa olsun imkan verməsin. Hətta mənim fikrimcə Rizvan arvadını dərhal öldürməyə tapşırıb həmin oğlana. Rizvanın çox güman ki, Tansunun gündəliyindən ümumiyyətlə xəbəri olmayıb. O fikirləşib ki, arvadı sənin kabinetinə girib hər şey öz dili ilə danışılacaq sənə. Hə, zorakılıqla qəbul otağına girmək istəyən Tansunu həmin mühafizəçi arxadan tapanca ilə vurub. Bu zaman sənin o vaxtçı mühasibin Renata qəbul otağına tək imiş. Tansu vurularkən onun əlindən yerə düşən dəftəri görüb və nə düşünübsə onu cəhd bir hərəkətlə götürərək gizlədib. İstintak belə qərara gəlib ki, Tansu ofisə Renatanı vurmağa gedibmiş. Hansı ki o gündəliyi sənə verəndən sonra özünü vuracaqmış.
Əslində Ayxanın fikrincə istintakı çaşdıran da Rizvan olub. İşi elə qurub ki, güya onunla Renat arasında olan intim əlaqə barədə şayələr gəzilmiş və Tansu da bunlara inanaraq qısqanclıqdan Renatanı öldürmək istəyirmiş. Sonra mühafizəçini həbs ediblər. Bunu bilirsən, Rizvan onu həbsxanada öz adamları vasitəsilə aradan götürüb və bununla da sirri batırmaq istəyib. Bir dəqiqə, gözləri dolmuş Fikrət dostunun sözünü kəsti. O bədbəxt qadının ölümü indiki kimi dəqiq yadımdadır. Güllə səsi eşidib otağımdan çıxdım. Tansu yeri yıxılmışdı, amma hələ ölməmişdi. Başını yerdən qaldırdım, gözlərini açıb mənə baxdı. Sonra əlini Renata uzadıb nəsə demək istədi, ancaq deyə bilmədi. Dərhal kesindi. Biz onun əlini nə üçün Renata'ya uzatdığını anlaya bilmədik. Sonra istintak bununla bir daha qətirləşdirdi ki, Tansu oraya Renatanı öldürməyə gəlibmiş. İndi yəqin ki, hər şey anlarsan. Tansu vurularkən Renatanın dəftəri götürüb gizlətdiyini görübmüş. Abraham Fixman bunu deyib bir qədər fasilə verdi və yenə söhbətini davam etdirməyə başladı. Sən Renatanı işdən qovmuşsan. Gündəliyi oxuyan qadın bundan sonra ondan öz xeyrinə istifadə etmək qərarına gəlib. Bu günləri ilk barədə Rizvana məlumat verib. Deyib ki, onunla Erzanın bütün sirlərini bilir. Yalandan uydurub ki, gündəliyi Almaniyadakı bacısına göndərib və başına bir iş gələrsə, yəni Rizvan onu aradan götürərsə, bacısı da bu gündəliyi sənə verəcək. Beləliklə, Rizvan tamamilə Renatadan asılı vəziyyətə düşüb. Onun tələb etdiyi böyük məbləğdə pulları vermək üçün özünə məxsus olan obyektləri bir-bir satıb. Hələ yəqin ki, bununla iş bitmir. Baş mühasibinlə əlbir olaraq Renata'ya vermək üçün şirkətdən pul uğurlayıblar. Renata isə həmin pullarla özünü güclü biznes qurub, az vaxta varlanaraq şəhərin ən imkanlı adamlarından birinə çevrilib. Nəhayət iş gəlib o həddə çatır ki, Rizvan Renata'nın tələblərini qul kimi yerinə yetirməkdən təngə gəlir. Yəqin, qadının istədiyi pulları verməyə artıq əvvəlki imkanı yox imiş. Belə olan təqdirdə vəziyyətdən çıxış yolu axtarır. Çıxış yolunun ən yaxşısı əslində Renatanı aradan götürmək olmalı idi. Ancaq Rizvan onun uydurduğu yalana inanmışdı. Qorxurdu ki, Renatanı öldürər və onun Almaniyada yaşayan bacısı gündəliyi sənə göndərər. Onda hər şeydən əli üzülən Rizvanın qarşısında bircə yol qalıb, səni öldürmək. Yəni əslində vəziyyətdən daha yaxşı çıxmaq üçün səni də Yunisi də öldürmək və Erzanı şirkətin başına gətirmək. Yaxşı, bəs Fikrətin dili dolaşdı. Bəs Renata onda bunlar Renatanı öldürəcəkdilər? Yahudi hüquqşünas başını buladı. Ayxan Asayevin deməyinə görə bu qətirlərdə Rizvandan şübhələnən qadın bəlkə qorxuya düşübmüş. Qorxurmuş ki, Rizvanı sən öldürəndən sonra onu da aradan götürər. Ancaq məncə bu yersiz qorxuymuş. Rizvan indiyədək onun Almaniyadakı bacısını tapa bilməyibsə və bu yolla onların hər ikisini aradan götürməyibsə deməli yenə bunu etməyəcəkdi. O fikirləşəcəkdir, Renatanı öldürərsə, bacısı bu qətildə dərhal ondan şübhələnib gündəlik hüquq mühafizə orqanlarına verər. Mənim fikrimcə sizi öldürəndən sonra Renata ilə bir yolla dil tapmağa çalışacaqdı. Amma hər halda əvvəlki qədər olmasa da, yenə az çox Renatadan asılı vəziyyətdə qalacaqdılar. Nə vaxtsa qadının Almaniyadakı bacısını tapıb zərərsizləşdirənə qədər, sonra əlbəttə Renatanı bir yollardan götürmək Rizvan kimi adam üçün heç də çətin olmazdı. Bax belə, yaxşı bu aydındır. Fikrət həvsələsiz halda əlini yerlədi. Sən söhbəti biraz qısa elə. Bəs Turxanın ölümü, Rizvanlı Erzanın ölümü, tələsmə. Fixmanın barmağını qaldırıb ev sahibini sakitləşdirməyə çalışdı. Mən istəyirəm ki, sən hər şeydən dəqiq məlumatında olasan. Mənim fikrimcə Rizvan səni öldürmək üçün bir neçə ay əvvəl də plan düşünürmüş. Bu zaman elə olur ki, sənin şillərinin intiqamını almaq qərarına gələn Vartan Karamyanın göstərişi ilə adamları fermanı yandırırlar. Karamyan lap yəqin ki, bu yanğınla sənə xeyli ziyan vurduğunu düşünərək elə bununla da kifayətlənəcəkdi. Amma Rizvan dərhal bu hadisədən istifadə etməyə çalışır. Sənin elektron poçtuna xəbərdarlıq məktubu göndərirlər. Sonra ilk dəfə Yunusun ölüm planı cızılır. Rizvan fermanın Karamyan tərəfinin yandırılmasına o vaxt inanmırmış. Bunu Tarasovdan bilirmiş. Yunusun qətlində də Tarasovu şübhə hədəfinə çevirmək üçün onun işçisinə deyir ki, həmin gün saat 9-da filan kafeyə gəlsin. Çox güman ki, Rizvan sonra Yunusa deyib ki, gəl bu axşam gedib kafedə filan kəslə görüşək. Fermanın kim tərəfindən yandırılmasını öyrənməyə çalışaq. Amma atan hələlik bunu bilməsin. Onu deyim ki, baş mühafizəçiniz Kolya onun əlaltısıymış və gizli əmrlərini yerinə yetirilmiş. Axşam saat 9-a qalmış Kolya evin qarşısını mühafizəçilərdən təmizləyir. Onlara nəsə iş tapışırır.
Rizvanla Yunis evdən gizlincə həyətə enirlər. Rizvan darvazadan birinci çıxır. Geri dönüb Yunisin çıxmağını gözlər və ürəyini nişan alaraq onu güllələyir. Bu zaman öz tapancasından yox, bu iş üçün xüsusi olaraq tapdığı koltdan istifadə edir. Sonra yürüyüb kürəyini darvazaya çevirir və silahı öz cininə dayaraq ateş açır. Bax, Melissa artık həmin bundan şübhələnmişdi və Rizvanın pəncərəyinə baxsaydı, hadisə barədə qəti hökmünü verə biləcəkdi. Yazıq qız, elə öz şübhəsinin cüdazına getdi. Onun cinayətin sirrini açacağından qorxan Rizvan Melissanı da öldürmək qərarına gəlir. Turxana, yəni öz doğma oğluna tapşırır ki, Melissanı gəzintiyə dəvət etsin. Sonra kol tapancasını ona verib, necə lazımdır təlimatlandırır. Artıq yəqin sən də anlayırsan ki, Erza Turxana kimin oğlu olduğunu bildirib və Rizvanla birlikdə doğma övladlarını öz amansız cinayətlərinə ortaq ediblər. Ha, bildiyin kimi onlar Turxanın avtomobilində gəzməyə çıxıblar. Haralardasa gəzib, söhbət edib, müəyyən mənədə açılışıblar. Evə qayıdarkən, konser savadının yanından keçəndə avtomobilini sürətlə idarə edən Turxan birdən-birə əhləci basıb. Sonra isə tapancanı çıxararaq açıq pəncərədən iki ateş açıb. Birini yəqin ki göyə, birini isə zavodun hasarına. Bunlar əlbəttə Rizvanın qurduğu plan əsasında olub. Fikirləşiblər ki, Melissa bu hərəkəti Turxanın onun zarafatı kimi, yaxud gənc bir oğlanın özünə gənc bir qıza göstərməsi kimi qəbul edəcək. Mənim zənnimcə çox təəssüf ki, həmin vaxt Melissa elə bu cürdə qəbul edilmiş həmin hərəkəti. Amma əgər Melissa artıq Rizvandan şübhələnmişdisə, gərək Turxana da aldanmayaydı. Heç olmasa, oğlanın əlindəki tapancanın markasına görə şübhəyə düşəydi. Təəssüf, bu hər halda Melissanın səhvi idi və həmin səhv qıza ölümü bahasına başa gəldi. Turxan iki ateş açandan sonra maşını yerindən tərpədərək qabağa sürüb və bayaq adını çəkdiyim kolluğun yanında saxlayıb. Güya öz vacib ehtiyacını ödəmək üçün yerə enərək kolluğun arxasına keçib. Bir dəqiqə sonra isə oradan çıxaraq maşına yaxınlaşıb. Bu zaman Melissa yerində sakitcə oturaraq yəqin ki qabağa baxırmış. Turxan heç bir çətinlik çəkmədən tapancasını çıxarıb və yaxın məsafədən onun gicgahına ateş açıb. Sonra isə maşını sürüb evə gələrək sizə hansısa qara rəngli Jaguar barədə nağıl danışıb. Bax belə əzizim, deməli artıq bildin ki bu cinayətlərdə Rizvan, Elza, Turxan və Kolya əlbiriymişlər. Geri gəlmişdən deyim ki, sənin keçmiş arvadın və oğlun Bakıdan gəldiyi üçün Kolya Rizvanın göstərişi ilə oğlunun öldürülməli imiş. Kolya haradasa tapdığı qara rəngli Jaguarda onların qaldığı evə gedəndə Ayxan təsadüfən yaxında olub. Avtomobildən şübhələndiyi üçün cəld geri qayıdıb. Qaranlıqda çətinliklə gördüyü adamın sol baldırına ateş açıb və həmin adamın maşına minib qaçmasına baxmayaraq gülləsinin boşa çıxmadığına tam əmin olub. Səhəri gün isə Kolyanın çay kənarında meyiti tapılıb. Onu küt alətlə öldürmüş, daha sonra üstündən maşınla keçiblərmiş. Təkərlər əsasən meyitin ayaq hissələrini tanınmaz hala saldığı üçün Ayxan hər şeyi anlayıb. Bilib ki, axşam yaraladığı həmin adam elə Kolya olubmuş. Kolya tapşırığı yerinə yetirməyə Jaguar avtomobilində getmişdi. Rizvanın Lexusun hadisə yerində olması isə Kolyanın qatilinin məhz Rizvan olduğunu göstərirdi. O, əlaltısının Ayxan tərəfindən yaralandığını biləndə sirrin açılacağından qorxduğu üçün həmin bu cinayətdə əl atıbmış. Beləliklə, Rizvan səni və varislərini aradan götürməklə iki məqsədə nail olmaq istəyirdi. Birincisi, Renatanı hələlik qismən də olsa zərərsizləşdirmək, ikincisi isə sənin şirkətinə sahib olmaq. Elə bu, dostunun sustuğunu görən Fikrət təəccüblə dilləndi. Bəs o biri qətillər, Rizvanın özünün ölümü bunlardan mı Karamyanın işi idi? Hə, Fixman səsini uzatdı. Bax, elə bu sirli ölənədək saxlamağını istəyirəm. Məsələ burasındadır ki, Ayxan Melissanın kimlər tərəfindən öldürüldüyünü biləndən sonra onun intiqamını almaq qərarına gəlir. Əsr düşmənlərinin kim olduğunu sənə qətiyyən deyə bilməzdi. Sən onun məqsədinə mani ola bilərdin. Mənim Axilesim isə çox cinli və qətiyyətlidir. Qarşısına qoyduğu məqsədə çatmaq üçün heç sizdən çəkinən deyil. O həmin vaxt qərarını heç mənə də bildirmədi. Yalnız qonşu qəsəbədə yerləşmiş əməkdaşımıza tapşırıbmış ki, onun üçün qara rəngli Jaguar XJ8 avtomobili və bir kolt tapancısı tapsın. Əməkdaşımız Axilesin istəyini dərhal yerinə yetirib. Sonra Ayxan işi daha təmiz və dəqiq yerinə yetirmək üçün əməkdaşımızdan aldığı koltu Rizvandakı eyni markalı tapancı ilə dəyişmək istəyir. Buna görə Rizvan otağında ciddi axtarış aparmaq lazım gəlirdi.
Ayxan gecə pəncərədən bağçaya enərək evin arxasındakı odun qalağını yandırır və heç kəsə görünmədən nərdivanla geri qayıdır. Yanğından xəbər tutanda hamı kimi Rizvan da otağının qapısını bağlamadan tələsik bağçaya qaçır. Bundan istifadə edən Ayxan otağa daxil olub, orada axtarış aparır və axtardığı silahı taparaq onu özü ilə gətirdiyi kodla dəyişir. Sonra isə sonra baş verənlər yəqin ki artıq sənə aydın oldu. Ayxan əvvəlcə Turxanı, sonra isə Rizvanlı Elzanı öldürür. Son hadisə zamanı deyəsən, sənin də şlyapanı nişan alıbmış. Yəqin ki, şübhə doğurmamaq üçün. Bax belə, əziz dostum. Arada sükut yarandı. Xeyli dərəcədə sarsılmış Fikrət nəyisə barəsində düşünürdü. Nəhayət üzünü hüquqşünas dostuna tutub illəndi. Evin arxasındakı o yanğını söndürəndən sonra sənin axirləsin oraya gəldi. Həmin vaxt o mənə bir söz dedi. Dedi ki, hələ şəxsən sizin üçün bir qorxu yoxdur. Bu nə demək imiş səncə? Hə, Rizvanla Elza istəyirlərmiş ki, sən öldürülməmiş İvanovqada qardaşının adına olan ərazi yenidən sənin adına keçsin. Onda Bahadur o yeri hələ sənə qaytarmamışdı. Bax, məncə həmin sözü buna görə deyib Ayxan. Səhv etmirəmsə, sonra bir gün sən ona demirsən ki, keçmiş arvadanla oğlunu aparıb hava limanından yola salsın. O razılaşıb, amma eşidəndə ki, Bahadur torpağı sənin adına qaytarıb, hava limanına getməkdən imtina edib. Bilirsənmi niyə? O başa düşüb ki, artıq səni hər bir an öldürə bilərlər, ona görə də səni qorumaq üçün evdə qalmağı üstün tutub. Afərin ona, Fikrət minnətdarlıqla dilləndi. O məni nəqd ölümdən qurtardı. Biz qəbristanlıqdan qaydanda Rizvan maşını həmin kolluğa yanında saxlayıb yerə indi və kolluğun arxasına keçdi. Deməli, həmin vaxt məni vuracaqmış. Bəli, Fixman onun fikrini təsdiq etdi. Axilles bircə saniyə geciksəydi, Rizvan səni öldürəcəkdi. Sonra isə yenə hansısa qara yaguardan atəş açıldığını deyəcəklər və hamı onlara inanacaqdı. Yaxşı, Abram, bəs Karamyanın ölümü, Renatanın yoxa çıxması? Karamyanın ölümünə Tarasov qərar verib. Ayxan bunu əvvəlcədən bilirdi, amma bu qətil onun özünün intiqam planına kömək etdiyi üçün susmağı üstün tutdu. Renatanın isə gündəliyi ondan alandan sonra Ayxan özü öldürüb. Yenə öz işinin xatirinə, sonradan sir çıxmaması üçün. Deməli belə, ev sahibi bir anlıq fikrə gedib dilləndi. O indi hardadır? Kim? Fixman anlamadı. Sənin Axillesin Ayxan Asayev. Moskvada. Mən ona çox minnətdaram, etdiklərinin əvəzini necə çıxa bilərəm? O bu işi əslində sənə görə etməyib, Fixman dedi. Melisanın qızasını alıb. Aydındır. Fikrət başını tərpətdi. Ancaq o, məni ölümdən xilas edib. Koli öldürülən gün çayın sahilində o məni qorumağın müqabilində 200 min dollar pul istədiyini bildirdi. Mən əlbəttə həmin vaxt bunu zarafat hesab etdim. 200 min dollar? Fixman təəccüblə soruşdu. Bəli. Hə, bu məbləğ o xəstə qızın müalicəsi üçün tələb olunan məbləğdir. Ancaq Ayxan, niyə sənilərə danışıb anlamadım? Dəxli yoxdur, Fikrət qətiyyətlə dedi. Mən həmin məbləği günü sabah sənin hesabına göndərəcəm. Xahiş edirəm, pulu ona çatdır. Qoy uşağı müalicə etdirsin. Mən o pulu səndən qəbul edəcəm. Fixman razılığını bildirdi. Çünki xeyrxah bir işə sərf olunacaq. Ev sahibi tutulub durmuşdu. Halı heç də yaxşı deyildi. İndi isə həyətə düş. Xahiş edirəm. Bahadur girin yanına. Mən tək qalmaq istəyirəm. Fixman ayağa qalxdı. Yox, mən dedim axı, tez getməliyəm. Hava limanına gecikə bilərəm. Bu işlərdə əlaqədar sənə yenə hər hansı kömək lazım olsa hökmən zəng vur. Səbirli olmağa çalış. Dincəl biraz. Sağ ol. Sağ ol, Abram, sənə yaxşı yol. Dostu otaqdan çıxan kimi Fikrət başını əlləri arasına alıb nifrətlə pıçıldadı. Niyə belə etdin, Eza? Niyə belə elədin, Rizvan? Məndən nə pislik görmüşdünüz? Alçaqlar, namussuzlar, lənət olsun sizə, lənət olsun. Sonra isə özünü saxlaya bilməyib ağlamağa başladı. Epilog. Rusiyanın o kiçik şəhərində baş vermiş müəmmalı hadisələrin üstündən bir il keçmişdi. Amma həmin hadisələrin sirri şəhər əhalisi üçün hələ də qaranlıq qalırdı. Çoxları danışırdı ki, Fikrət Nəzərlinin ailəsinə qarşı yönəlmiş sui-qəstlər Karamyanın işi olub. Karamyanın qətlini isə hüquq mühafizə orqanları Tarasova sübut edə bilmədilər. Ya kim bilir, bəlkə də sübut etmək istəmədilər. Şəhər əhalisinin maraqlı və sirli bir qadın kimi tanıdığı Renata elə sirli şəkildə işsiz-soraqsız yoxa çıxmışdı. Ona hələ də sağ yaxud ölü olduğunu bilən yox idi.
Renat isə qəbristanlıqda, özünün düzəltdirdiyi qəbirdə hamıdan xəbərsiz, sakitcə yatırdı. Ən əsası şəhər əhalisinin əməlli başlı qorxuya salmış sirli ələkəsməz Jaguar hələ də tapılmamışdı. Bu arzu olunmaz avtomobil hələ də əsəbləri zəif olan bir çox adamın yuxusuna girirdi. Hələ də bəzi adamlar küçədə bu rəngdə bu markalı maşın görəndə diksinir, ona təlaş dolu nəzərlərə baxırdılar. Baş vermiş hadisələrin əsr sirrini isə Moskvada hüquq xidmətləri bürosunun rəhbəri olan Abraham Fıxmandan, onun bacaraqlı dedektivi Achillesdən və bir də Fikrət Nəzərlidən başqa heç kəs bilmirdi. Dostu da həyat yoldaşının amansız xəyanətindən sarsılmış Fikrət Nəzərli, İvanovka kəndindəki ərazidə daxil olmaqla şirkətini və digər bütün obyektlərini Yuri Tarasova satıb Bakıya qayıtmışdı. Öcək qardaşı Bahadur isə ailəsi ilə orada qaldı. Deyilənə görə İvanovkada indi artıq Tarasova məxsus olan istirahat mərkəzinin işinə rəhbərlik edir. Fikrət yığışıb Bakıya köçəndə Tansunun vəsiyyətinə əməl edərək Aydənizi də özü ilə gətirdi. İndi onlar Elmlər Akademiyası metrosunun yaxınlığında yerləşən 4 otaqlı mənzildə birgə yaşayırdılar. Bakıya köçəndən sonra Fikrət ilk aylar çox çətinliklərlə qarşılaşdı. Amma bu çətinliklərə dözüb özünə yeni tikinti şirkəti yarada bildi. İndi bütün gününü səhərdən axşamacan bu şirkətin işinə həsr edirdi. Elvinlə də imkan tapıb bir neçə dəfə görüşmüşdü. Cavahir bunun əleyhinə deyildi. Elvin isə atasına qarşı hələ soyuq olsa da onun hörmətini saxlamağa çalışırdı. Bəlkə də ən çox ona görə ki, yazığı gəlirdi ona. Atası başına gələn münasibətlərdən sonra çox sarsılmış, bircə ilin içində sanki 10 il qocalmışdı. Fikrət Bakıya gəldiyi ilk gündən sonra cəhd etdi ki, Cəvahiri yola gətirsin və onunla yenidən evlənsinlər. Amma Cəvahir bütün bu təklifləri qətiyyətlə rədd etdi. Dedi ki, mən daha səninlə bir evdə yaşayıb, sənə ərim kimi baxa bilmərəm. Bir də dedi ki, mənim ərə ehtiyacım yoxdur. Elvin kimi oğlum var və mənə başqa heç nə lazım deyil. Elvinlə Aydəniz bu yay girəndən Fikrətin evinin yaxınlığındakı parkda görüşməyə başlamışdılar. Onların qovuşmağı Fikrətin ən böyük arzularından biri idi. Elə Cəvahir xanım da yəqin ki, Tansunun qızının öz gəlini olmasına etiraz etməzdi. Elvinlə Aydəniz isə getdikcə bir-birlərinə daha çox doğmalaşırdılar. Hərdən Aydəniz Elvinə atalarının dostluğundan danışırdı. Belə söhbətlərin sonunda Elvin həmişə ah çəkib, Allah Rizvan əmiyə rəhmət eləsin deyirdi. Daha çox isə Turxandan söhbət çalırdı Aydəniz. Bir vaxt onu dəli məhəbbətlə sevdiyini dilinə gətirməsə də, hələ Elvinin qardaşı hesab etdiyi bu oğlandan danışmağa xoşlayırdı. Özünə qapanıb saatlarla danışardı ondan. Bir neçə dəfə də Ayxanı xatırlamışdılar. İlk baxışdan xoşuna gəlmiş o gənci Elvin də tanıyırdı. Yunisin ölümü ilə əlaqədar anası ilə Rusiyaya gidəndə onları hava limanında Ayxanla Aydəniz qarşılamışdılar. Sonra Ayxan həmin gecə onlarla bir evdə qalmışdı. Onları xatırladıqları, amma dərindən tanımadıkları Achilles ləqəbli dedektiv Ayxan Asayev isə həmin vaxt Moskvada yeni bir cinayət işinin təhqiqatı ilə məşğul idi. Özünü çox rahat və arxayın hiss edirdi. Özünü həmişə qarşısında günahkar hesab etdiyi həmin şikəs qızı bir neçə ay əvvəl Türkiyədə tamamilə müalicə etdirib sağlam halda geri qaytarmışdı. Çelin bu ilin payızında məktəbin birinci sinifinə gedəcəkdi. Kədərli xatirələrlə dolu həmin kiçik şəhərə isə keçən bu bir il müddətində tək bircə dəfə gəlmişdi Ayxan. Keçmiş həmkarı və dostu Melisanın qəbrini ziyarət etməyə. Son.